Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bu videoda sizinlə Python mövzusunu danışacağıq. Qeyd edim ki, bu bizim Pythona giriş videomuz olacaq və video boyunca danışacağıq bəzi data tiplərindən. Hamısını əhatə edəməyəcəyik bir videoda. Amma növbəti dərslərimizdə digər data tipləri haqqında da danışacağıq. Sonra danışacağıq dəyişən anlayışından, bəzi built-in funksiyonlardan danışacağıq və ümumi riyazi operatorları ifadə edib və dəyişən adlarından da danışıb videonu yekunlaşdırmağı planlayıram. Gəlin başlayaq. Deməli, biz danışacağıq birinci integer data tipindən. Daha sonra ardınca float data tipindən danışacağıq. Daha sonra danışacağıq stringlərdən. Sonra danışacağıq boolean data tipindən. Və list haqqında da danışıb, qısa danışıb, bunun üzərindən keçəcəyik. Çünki stringlər haqqında və list haqqında ayrıca video çəkmək planım var. Deməli, lövhəni iki yerə bölmüşəm, fikir verdinizsə, bu RAM pəncərəsi deyə biləcəyimiz bir pəncərədir. Yəni, yazacağımız kodu icra elədikdən sonra çıxacaq nəticəni lövhənin bu hissəsində yazacağım. Digər hissədə isə yazacağımız kodları göstərəcəm. Əvvəla, kommentdən danışmaq istəyirəm. Proqramlaşdırma dillərində bildiyiniz kimi komment anlayışı var. Yəni, komment nədir? Bir növ deyək ki, kompüterin görmədiyi sətirlər komment sətirləridir. Biz Pythonda komment sətirlərinin sharp işarəsinin köməyi ilə yaza bilərik. Yəni, əgər mən sətrin qarşısına sharp işarəsi qoysam, kompüter bu sətri oxumadan keçir. Yəni, bu sətri ümumiyyətlə görmür. Hələlik burada izah yazıram deyə komment sətr edeyim bunları. İndi nümunə olaraq integer'a nümunə versək. Deyirik ki, integer ümumiyyətlə tam ədəd deməkdir. Və integer'lara nümunə olar nə? 1 tutaq ki, -3 və yaxud 0. Bu kimi qiymətlər nümunə ola bilər. Bir də yazaq 5. Sonra float nümunə ola bilər. Float deyirik ki, onluq kəsrlərdir. Yəni, onluq kəsrləri biz float tipi adlandırırıq. Məsələn, nümunə ola bilər 1.3 və yaxud tutaq ki, -3,5. Qeyd edeyim ki, biz öyrəşmişik tam hissəni onluq kəsrlər üçün vergüllə yazmaq, amma Pythonda belə deyək, nöqtədən istifadə olunur. Və eyni şəkildə diqqətli olaq nədə? 5.0-da biz görə bilərik. Yəni, bu da float tipdən sayılacaq. Stringlər nədir? Stringlər isə deyirik ki, stringlər simvol ardıcıllığıdır. Və stringlər Pythonda dırnaq içində yazılır. İstəyirsən bunu tək dırnaqda yaz. Tutaq ki, istəyirsən tək dırnaqda yaz, istəyirsən cüt dırnaqda yaz. Və yaxud istəyərsən 3 dırnaqda yaza bilərsən stringləri. Bu formada. Düzdür, 3 dırnaq digərlərindən bir qədər fərqlənir. Bunu növbəti dərslərdə nümunə kimi göstərə bilərəm sizə. Boolean data tipi isə məntiqi ifadələri göstərir bizə. Yəni, iki boolean data tipimiz var. Biri true'dur. Bir də false. True və false. Yəni, belə deyək, true'ya 1 desək, false'a da 0 desək, 1 və 0'lar. Və bir də list tipimiz var. List isə, belə deyək, bir neçə elementi bir yerdə saxlayan bir data strukturudur. Yəni, burada müəyyən qədər element ola bilər. Və bizim klassik bildiyimiz array'dən fərqlənir Pythondakı list. Nə ilə fərqlənir? Biz bilirik ki, array nədir? Eyni tipdən olan elementləri bir yerdə saxlayan bir data strukturudur. Amma listdə isə elementlərin tipinin eyni olması vacibi deyil. Və Pythonda listlər kvadrat mötərizə ilə yazılır. Tutaq ki, 5
birinci elementimiz olsun. Sonra tutaq ki, dırnaq içində yazdım S simvolu. Bu da ikinci elementimiz olsun. Tutaq ki, elementlərimizdən biri olsun false. Dediyimiz kimi, listdə elementlərin tipi eyni olmağa məcbur deyil. Hətta biz listin içində bir dənə də list yarada bilərik. Tutaq ki, bunda elementlər 1 və 2 olsun. Dedik ki, Pythonda listlər müxtəlif tipdən olan bir neçə elementi, n qədər elementi özündə saxlayan data strukturudur. Bunlar tiplər haqqında ümumi ifadə edəcəyimiz mövzular oldu. Dediyim kimi, yenidən biz stringi və listi ayrıca bir mövzu kimi danışacağıq uzun-uzun. Hələlik sadəcə nə olduğunu bilək və qeyd etmək istəyirəm ki, buradakı anlayışlar haqqında hal-hazırda tam nəsə başa düşməyiniz elə də önəmli deyil. Sadəcə məlumatlı olaq və müəyyən qədər bunların üzərində işlədikcə artıq təsəvvür yaranacaq və tam başa düşəcəyik. İndi danışacağıq bəzi riyazi operatorlardan. Hansı ki, bir çoxun elə riyaziyyatdan bildiyimiz eyni funksiyanı yerinə yetirən operatorlardır. Yazıram, tutaq ki, print daxilində 5 vuraq 4. Bu nəticə etibarilə bizə yazdığımız bu kodu run eləsək, yəni icra eləsək, nəticə etibarilə bizə verəcək 20. Yəni kodumuzun nəticəsi olacaq 20. Print built-in functiondur. Nə iş görür? Print daxilinə parametr olaraq göndərdiyimiz şeyləri çap edir. Ekrana çap edir. Nə mənada çap edir? Yəni RAM pəncərəsində göstərir. Və hal-hazırda yazdım print 5 vuraq 4 və bu ekrana çap olunan qiymət 20-ni bizə verdi. Vurma işarəsi asterisk simvolu ilə, yəni başqaca desək, ulduz simvolu ilə ifadə olunur Pythonda. Sonra digər simvolları da eyni formatda göstərə bilərik. Yazıram, tutaq ki, print beş plus 4. Bu bizə nəticə etibarilə nə verəcək? 9. Və yaxud tutaq ki, yazıram print 5 minus 4. Bu bizə verəcək nə? 1. Düzdürmü? 5 bölək 4 yazsam, bölmə işarəsini Pythonda biz bir slashla göstərdik və diqqətli olaq nədə? Bir slashla bölmə zamanı alınan nəticə həmişə float tipdən olur. Yəni 5-i 4-ə böləndə nə edir? 1 tam %25, düzdürmü? 1 tam %25. Nəticə olacaq 1 tam %25 ekrana çıxan nəticə. Hə, deyə bilərsiniz ki, bu tam bölünmədi. Tutaq ki, mən bura yazıram 5 yox, 5 yox. 20 bölək 4 yazıram. Hə, bunun nəticəsi nədir normalda? Biz bilirik ki, riyazi olaraq 5 eləyir. Amma diqqətli olaraq qeyd edirdim ki, bayaq slashla bölmə zamanı nəticə həmişə float olur. Yəni 5 yox, 5.0 çıxacaq. Düzdür, ədədi qiymət olaraq 5 və 5.0 bərabərdir. Amma tip olaraq fərqlidir. Bunda diqqətli olaq. Hə, bir də tutaq ki, yazıram print 23 bölək 4. 2 slashla bölmə zamanı, deyirik ki, 2 slashla bölmə ədədə bölünməsindən alınan tam hissəni tapır. Yəni 23-ün 4-ə bölünməsindən alınan tam hissəni bizə nəticə olaraq çap edəcək. Yəni 5, yenə elə 5 çap edəcək. Diqqətli olaq, bu dəfə nəticə integer tipdən olacaq. Yəni tam ədəd tipindən. Daha sonra nəyi qeyd edeyim? Tutaq ki, deyirəm, burada -23 olsa, əgər -23 olsa, onda -23-ün 4-ə bölünməsindən alınan tam hissə artıq 5 olmayacaq. Və yaxud -5 olmayacaq. Diqqətli olaq. Riyazi olaraq hesablasaq -6 olar. Düzdürmü? Bunda diqqətli olaq. Bir də deməli, nəyi göstərə bilərəm sizə?
Yazıram, tutaq ki, print 22 faiz işarəsi 5. Deyirik ki, faiz işarəsinin gördüyü iş, yəni biz bunu ali riyaziyyatdan keçirik. Mod 2 funksiyasının işini görür. Burada kommentdə qeyd edirəm. Deyirik ki, A faiz B yazan zaman A'dan çıxır, A'nın B'yə bölünməsindən alınan tam hissənin B'yə hasilin. Biz bunu bilməliyik. A'dan çıxır, A'nın B'yə bölünməsindən alınan tam hissənin B'yə hasilin. 22-ni faizlə 5-ə bölən zaman nəticəmiz olacaq 2. Bunu buradan da hesablaya bilərik. Və həmçinin deyirik ki, faiz işarəsini tapdığı qiymət müsbət ədədlər üçün qalıqla üst-üstə düşür. Yəni 22-ni 5-ə bölən alınan qalığı tapır deyə bilərik. Sonra deməli çıxma işarəsini göstərməyə məncə ehtiyac yoxdur. Burada sizə qüvvəti göstərə bilərəm. Deməli, tutaq ki, yazırıq 2 qüvvətində 8, yəni 2 üstü 8 deməkdir. Qüvvəti burada 2 ulduz simvolu ilə ifadə edirik. Onda ekrana çap olunacaq nəticə nə olacaq? 256. Bunlar bilməli olduğumuz riyazi operatorlardır. Qeyd edədiyim kimi, qüvvətdir, vurmadır. Qüvvət 2 ulduzla ifadə olunur, vurma 1 ulduzla. Toplama, çıxma, bölmə, tam hissəni taparaq bölmə və modulus işarələrini danışdıq. Bunlar bizim bilməli olduğumuz riyazi operatorlar idi. İndi isə danışmaq istəyirəm sizə deməli print funksiyası haqqında biraz daha geniş. Deyirik ki, print funksiyası ekrana müəyyən dəyər çap edir. Və əgər biz print daxilinə bir neçə dəyər göndərmək istəsək eyni vaxtda, bu zaman vergül simvolu ilə bunları ayıracaq. Deyəcəm ki, tutaq ki, 1, vergül, 2, vergül, 3. Bu zaman ekrana çap olunacaq nəticə olacaq bu formada. Baxın, 1, 2, 3. Mən vergülla ayırdım, amma run pəncərəsində bu boşluq simvolu ilə görünəcək. Bunun səbəbi haqqında danışacağıq və əgər mən yenidən bir dənə də print yazsam, o aşağı sətirdən çap olunacaq. Deyə bilərsiniz ki, hə, aşağı sətirdə yazdım, ona görə aşağı sətirdə çap elədi, amma yox. Mən bunu ardıca da yazsam, yenə print, tutaq ki, 5. Bu yazdığım print 5 nəticəsi burada əks olunacaq. Bu iki hadisənin səbəbi ilə bağlı danışacağıq bir növ. Print funksiyasının bəzi arxa planda bizim görmədiyimiz dəyərləri, parametr dəyərləri var. Hansı ki, print daxilində separate parametri var və bir də end parametri var. Separate parametri nə edir? Printin arxa planda belə deyə yazılışı bu formadadır. Bəzi arqumentləri qeyd edir. Daha sonra belə deyək də, sizə tam ifadə eləməyəcəm bunu. Print, tutaq ki, yuxarıdakı 1, 2, 3-ü yazdım. Burada bir separate var. Qiymət olaraq buna boşluq verilib və bir də end var. End. Buna da qiymət olaraq /n dəyəri verilib. Və burada da printin mötərizəsini bağlayaq. İndi bu separate nəyi ifadə edir? Separate deyir ki, print eləyəcəyin elementlərin arasına bu qiyməti qoy. Yəni, burada hal-hazırda boşluq seçilib deyə boşluq qoyacaq print eləyəcəyi dəyərlərin arasına. Əgər mən separate'in qiymətinə başqa bir simvol versəm, tutaq ki, plus versəm, aralarına plus qoyaraq çap eləyəcək dəyərləri. Və endin dəyəri isə fikir verin /n simvoludur. /n simvolunun enter simvolu olduğunu biz bilməliyik.
Və deyib ki, printin axırında, bu hər ikisinə aiddir. Yəni bütün printlərin axırında /n simvolunu qoy. Yəni növbəti sətrə düş. Enter vur bir növ. Biz yenə bunu da dəyişə bilərik təbii ki. Gəlin baxaq. Burada print 1 2 3 yaz. Burada yaz print 5. Əgər bunda mötərizəsini bağlasam, yəni nəticə sağ tərəfdə gördüyümüz formada olacaq. Amma yox, gəlib desəm ki, burada yaz separate, tutaq ki, plus, bu aralarına plus simvol qoyacaq və bunu da gəlib end, tutaq ki, bərabər simvolu desəm, nə edəcək indi? Ekrana çap olunacaq nəticə dəyişəcək. Olacaq bu formada. Nə dedik? Elementlərin arasında plus simvolu qoyacaq. 1 plus 2 plus 3. Sonuna endin parametrin dəyərini qoyacaq. Yəni bərabər işarəsi. Və ardıca digər print işə düşəcək və 5 çap edəcək. Ekrana çap olunacaq nəticə bu formada olacaq. Biz bunu dediyim kimi dəyişə bilirik. Yəni separate'in və endin qiymətlərini dəyişə bilirik. Modul funksiyası haqqında danışa bilərik. Modulu Python'da ABS funksiyası ilə ABS deyə bilərik buna. İfadə edirik. Tutaq ki, A dəyişənimiz var və qiyməti -5'dir. Daha sonra mən deyirəm ki, B dəyişəninə yeni qiymət verək və olsun qiyməti ABS funksiyası. Mötərizələri açdım, bağladım. Qeyd edeyim ki, Python'da funksiyaların yazılışı bu formadadır. Yəni birinci funksiyanın adını yazırsan, sonra mötərizələrini açıb bağlayırsan və içinə də parametr göndəririk. Deyirəm ki, tutaq ki, A dəyişənini parametr olaraq absolute funksiyasına verək. Absolute ingiliscəsində mütləq qiymət deməkdir. Bu nə edəcək? B-yə mənimsədəcək absolute'un bizə return elədiyi dəyəri. Yəni absolute modulu tapmırdı. -5 idi. B-nin qiyməti olacaq müsbət 5. Print B desək. Print B desək, ekrana əks olunacaq qiymət olaraq 5. Absolute deməli neynədir? Mütləq qiyməti, yəni modulu tapdı. Len deyə bir funksiyadan danışa bilərik. Len funksiyasının gördüyü iş nədir? Len funksiyası deyəcək ki, stringlərin və yaxud listlərin uzunluğunu, yəni elementlərinin sayını tapır. Tutaq ki, bizim bir stringimiz olsun. Salam. Boşluq. Necəsən? Tutaq ki, belə bir stringimiz var. Və mən bu stringin elementlərinin sayını, yəni uzunluğunu tapmaq istəyirəm. Onda deyəcəm ki, B-yə mənimsət. Len funksiyasının, ingiliscəsində length, uzunluq sözündən gəlir. Len funksiyasına parametr olaraq A dəyişənini göndər və sonda B-ni ekrana print edə. B-ni ekrana print edə. Bu nə edəcək? Gələcək salam necəsən ifadəsindəki simvolları sayacaq. Qeyd edeyim ki, boşluq da bir simvoldur, diqqətli olaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 simvol olduğuna görə ekrana çap edəcək 13 qiymətin. Yəni 13'ü tapıb B-yə mənimsədib ekrana çap edəcək. Len funksiyası deməli neynədir? Elementlərin sayını tapdı. Tutaq ki, biz bunu list üçün də istifadə edə bilərik. Belə bir şey yazsaq. Deyirəm ki, tutaq ki, A dəyişəninin qiyməti olsun 1, 3, 4.2, tutaq ki, bir dənə də olsun ayrı bir list. Üç və 5 var bu listin içində. İndi A listimiz bu formada olsa və len A-nı tapmaq istəyən zaman baxıram A-nın elementlərinə. A-nın elementlərinə baxıram. 1, 2, bu 4,2'dir. 3, 4,
5 dənə elementi var və ekrana çap olunacaq nəticə olacaq 5. Diqqətli olmalıyıq nədə? Gəlib bunun elementlərini bir-bir saymır. Çünki bu özü birlikdə salam sözündəki simvollar birlikdə bir dənə stringdir və bu string siyahının elementidir. Eyni şəkildə bu 3 və 5 birlikdə bir dənə siyahıdır və bir elementdir. Diqqətli olaq. Nəticədə dedik, ekrana çap olunacaq 5 qiymət. Len nə edir deməli? Len elementlərinin sayını tapır. Listə və yaxud stringdə tapır deyə bilərik. Hələlik. Digər data tiplərindən danışanda yenidən len-dən istifadə edəcəyik aslında biz. Dedik ki, bunlar built-in funksiyonlardır. Yəni, bunları biz istifadə edə bilirik rahat formada. Bəzi funksiyonlar da var ki, biz onları istifadə etmək üçün bəzi library'lər istifadə etməliyik. Məsələn, biz danışacağıq MEZ library-sindən və yaxud MEZ kitabxanasından. MEZ kitabxanası, ümumiyyətlə kitabxana nədir? Kitabxana öz daxilində çoxlu funksiyalar və sabitlər saxlayan bir, belə deyək, moduldur. Və Pythonda kitabxana istifadə etmək üçün əvvəlcə həmin kitabxananı import eləmək lazımdır. Və biz MEZ kitabxanasını gəlib ən yuxarıda import edirik. Import MEZ. Import MEZ. MEZ kitabxanasını import edildikdən sonra artıq mən MEZ yazıb nöqtə qoyaraq bu kitabxananın içində olan bütün funksiyalardan və sabitlərdən istifadə edə bilərəm. Tutaq ki, mən MEZ kitabxanasının daxilində SQRT funksiyası var və bu funksiyadan istifadə etmək istəyirəm. Yazıram MEZ nöqtə SQRT. Bu ingiliscində square root sözündən gəlir, yəni kvadrat kök deməkdir. SQRT tutaq ki 49. Və bu qiyməti ekrana çap etmək istəsəm, belə yazaq da, onu da mənim satdım B-yə. Ekrana çap olunacaq nəticə olacaq nə? 49-un kvadrat, 49-dan kvadrat kök alacaq və ekrana çap edəcək 7.0. Diqqətli olaq nədə? Nəticə olaraq ekrana həmişə SQRT yazan zaman float nəticə çıxır. Float tipdən nəticə çıxır. Deməli, SQRT nə elədi? Modulu kvadrat kökü tapdı. Kvadrat kökü tapdı. Başqa düzü necə tapa bilərik? Ümumiyyətlə kök altın. Burada gəlin A olduğu kimi qalsın. Deyirəm B-yə mənimsə 49 qüvvətində 0,5. Bu nəyi tapacaq? 49 üstü 2-də 1 deməkdir, düzdür? Mən riyazi olaraq bilirəm ki, 2-də 1 kök altda deməkdir, kvadrat kök altda deməkdir. Yəni, ədədin üstü 2-də 1, kök altda ikinci dərəcədən həmin ədədi hesablayır. Və bir dənə bir şeyə mütləq diqqət edək. Hesablama prosesində ümumiyyətlə, hesablama prosesində əgər float dəyər iştirak edirsə, nəticə həmişə float olur. 49-u 0,5 qüvvətinə yüksəldən zaman yenə nəticə etibarilə bizə 7.0 verəcək. Yəni, yuxarıdakı formada da yaza bilərik kvadrat kökü, aşağıdakı formada da. Sonra MEZ kitabxanası daxilində başqa istifadə edə bilərik. Tutaq ki, pi dəyişəninin qiymətindən MEZ nöqtə pi yazaraq istifadə edə bilərik. Bu zaman ekrana pi-nin qiyməti çap olunacaq. 3,14,1,7 müəyyən bir elementə qədər çap olunacaq. İndi bunu tam bilmirəm. MEZ.pi yazaraq pi dəyişənin qiymətindən də istifadə edə bilərik. Sonra MEZ kitabxanası daxilində nə var? MEZ kitabxanası daxilində faktorial funksiyası var, hansı ki çox işimizə yaraya bilər. MEZ.faktorial yazaraq bu funksiyaya müraciət edə bilərik. Tutaq ki, deyirəm 5 faktorial tap. Nəticə etibarilə ekrana çap olunacaq 120 qiyməti. MEZ.faktorial yazaraq faktorialı hesablaya bilərik. Sonra MEZ funksiyası daxilində abob və əkobu tapmaq üçün funksiyalar var. GCD funksiyası abobu tapır, LCM funksiyası əkobu tapır. Bununla bağlı kanalımızda video var, istəsəniz baxa bilərsiniz.
Başqa sinus, kosinus kimi belə deyək, trigonometrik funksiyalarda mövcuddur, istifadə edə bilərik və hələlik məhz funksiyası haqqında danışacaqlarımız bunlar idi. İndi sizə stringlərdən və integerlardan danışdıq. Bəzi riyazi operatorları da ifadə elədim və indi isə danışmaq istəyirəm stringlərin birləşdirilməsi haqqında. Belə deyək, print A plus B. A və B-nin cəmi çapərəsini deyəcəm. İndi A da string olsa, B də string olsa, belə deyək, burada boşluq qoyaq biraz. A da string olsa, B də string olsa, toplama işarəsi concatenation prosesini icra edəcək. Yəni, A və B stringlərini birləşdirəcək. Nəticədə ekrana çap olunacaq nəticə olacaq hello world formasında. Yəni, neynədir? Plus işarəsi stringləri konkat elədi və yaxud birləşdirdi deyə bilərik. Stringləri birləşdirdi. Eyni prosesi siyahılar üçün də icra edir, yəni siyahıları da birləşdirir. Nümunə olaraq bu formada göstərə bilərik. Tutaq ki, belə bir siyahımız var idi. Və biz bunları yenə bu formada cəmləmək istəsək, nəticədə ekrana bu əks olunacaq. Yəni, siyahılar üçün də dedik ki, birləşdirmə prosesini icra edir. Daha sonra sizə stringləri integerə vuran zaman nə baş verdiyini göstərmək istəyirəm. Tutaq ki, A string olsun, B integer bir qiymət alsın. B olsun, tutaq ki, 3, A da olsun S simvolu. Bu zaman A vuraq B yazdığımızda, diqqətli olaq, təkrarlanma prosesi baş verir. A vuraq B yazdığımızda təkrarlanma prosesi baş verir. Yəni, A simvolundan B qədər təkrarla. S simvolunu B qədər, yəni 3 dənə ard-arda yazacaq. A vuraq B yazdığımız zaman, deməli, neynədir? String integerə vurmaq prosesi zamanı təkrarlanma halı baş verdi. Və bu, qeyd edeyim ki, stringin aldığı qiymətdən asılı olmayaraq eyni formada icra olunur. Yəni, nə demək istəyirik? Tutaq ki, stringimiz olsun 7. Mən bunu yenə 3 simvoluna, daha doğrusu 7 simvolunu 3 ədədinə vurduğum zaman 7 simvolu təkrarlanacaq. Yəni, burada çaşmayaq, diqqətli olaq. Stringi integerə vuran zaman təkrarlanma prosesi baş verir. Bəs deyirsiniz ki, necə eləyək ki, bu problemi aradan qaldıraq? Problem deməyək buna. Necə eləyək ki, bu halı dəyişək? Biz bu zaman A dəyişəninin qiymətini integerə çevirməliyik və tip çevirmələrindən indi danışacağıq. Deyirəm ki, tutaq ki, bir dəyişənin qiymətini və yaxud bir tipi başqa bir tipə çevirən zaman konstruktorlardan istifadə edirik. Hansı ki, biz bunları əslində Pythonda built-in functionlar deyəcəyik. Tutaq ki, dəyəri integerə çevirmək istəsək, int funksiyasından istifadə edəcəyik və yaxud stringə çevirmək istəsək, str funksiyasından istifadə edəcəyik. Qeyd edim ki, bu əslində funksiya deməyimə baxmayaraq konstruktorla daha bənzərdir Pythonda. Bunlar əslində built-in functionlardır. Deyirik ki, tutaq ki, 5 string formasında əlimizdə 5 var. Bunu çevirmək istəyirik integerə. Yazıram int, məsələləri daxilinə alıram bu 5-i və B-ni də, tutaq ki, B də olsun 3. Bu zaman A vur B-ni tapan zaman ekrana əks olunacaq
İki integer'ın hasılı, yəni 5 və 3'ün hasılı. 15 ekrana əks olunacaq. Deməli, nə edirik? Integer'ı çevirmək üçün int built-in functionundan istifadə etdik. Və diqqətli olaq, biz float bir dəyəri də bu formada int-ə çevirə bilərik. Bu zaman tutaq ki 5.4'ü çevirmək istəyirik integer'a. 5.4'ü integer'a çevirən zaman nədə diqqətli olaq? Int funksiyası nöqtəyə qədər olan hissəni götürür. Nöqtədən soldakı hissəni və yaxud nöqtəyə qədər olan hissəni götürür. Və nəticə yenə 15 olacaq. A dəyişəninin qiyməti olacaq 5, B dəyişəninin qiyməti 3 olaraq qalacaq. Və nəticədə A vuraq B, yəni 15 olaraq ekrana çap olunacaq. Və diqqətli olaq, int tam hissə tapmır. Int tam hissə tapmır. Bu əgər mənfi 5.4 olsaydı, onda nəticəmiz mənfi 15 olardı. Yəni A dəyişəninin qiyməti mənfi 6 olmayacaq. Diqqətli olaq. Mənfi 6 olmayacaq. Nə olacaq? Nə olacaq? Mənfi 5. Yəni nöqtəyə qədər olan hissə. Nöqtəyə qədər olan hissə. Bəs tam hissəni necə taparıq? Soruşa bilərsiniz. Tam hissəni necə taparıq? Tutaq ki 5.4'ün tam hissəsini belə deyək də, bu yazdığımızla ekvivalent deyil. Ekvivalent deyil bu. Mənfi 5, 2/1 yazsaq, bu tam hissəni tapacaq. Bu bizə qiymət olaraq verəcək mənfi 6. Bu tam hissəni tapır. Amma int konstruktoru tam hissə tapmır. Diqqətli olaq. Diqqətli olaq. Və biz əgər çevirmək istəsək, tutaq ki, bu mənfini silin, bizə problem yaratmasın. String tipdən bir dəyərə vurmaq istəsək, str a-ya vururam, tutaq ki. Deyirəm ki, a-nın qiyməti bu zaman nə olacaq? A-nın qiyməti yenə 5 olacaq, nöqtəyə qədər olan hissəni götürəcək. B-nin qiyməti isə string olan 5, yəni 5 simvolu olacaq. Nəticədə 5'i 5 simvoluna vuran zaman 5 dəfə bu simvolu təkrarlayacaq. 5 dəfə bu simvolu təkrarlayacaq. Və eyni şəkildə biz dəyərləri float'a da çevirə bilərik. Tutaq ki, buradan yazıram print float tipdən, tutaq ki, dırnaq içində bizə əgər vermişdirsə 3.5, bunu çevirə bilərəm mən float'a, sonra üstünə tutaq ki 2 gələrəm və deyərəm ekrana çap edə. 3.5 fikir verir 3 nöqtə və 5 simvollarının birləşməsidir. Niyə? Çünki bu dırnaq içindədir, stringdir. Mən bunu çevirdim float'a, üstünə 2 gəldim və nəticədə ekrana çap olunacaq 5.5. Nəticədə ekrana 5.5, yəni 5.5 çap olunacaq. Bunlar bizim tip çevirmələri üçün istifadə edə biləcəyimiz built-in functionlardır. Hələlik built-in functionlar haqqında bunları danışmaq kifayətdir məncə. Növbəti mövzularda, növbəti dərslərdə daha geniş danışa bilərik biz int haqqında, str və float haqqında. Qeyd edim ki, biz printdən danışdığımız üçün artıq printin gördüyü işə bənzər, belə deyək, tərs bir iş görən input haqqında da danışmalıyıq. Belə deyək, printin gördüyü iş nə idi? Qiymətləri və yaxud dəyərləri çıxışa vermək, yəni output'a göndərmək, run edən zaman açılan ekranda göstərmək idi. Inputun işi isə dəyərləri girişə vermək olacaq. Inputun gördüyü iş dəyərləri girişə verməkdir. Tutaq ki, deyirəm ki, A-ya mənimsət inputdan gələn dəyər, A-ya inputdan gələn dəyəri mənimsət desəm, kodu icra edən zaman burada məndən bir ədəd daxil etməyimi istəyəcək. Başlayacaq burada kursor yanıb sönməyə deyəcək. Ədəd yox, daha doğrusu, nə istəyirsən daxil et, yəni bir qiymət daxil et.
Tutaq ki, yazıram bura hello və enter vuran zaman keçəcək növbəti sətrə. Arxa planda nə baş verəcək? Hello ifadəsinin inputdan belə deyək, mənimsədəcək A-ya. Yəni A dəyişəninin qiyməti olacaq string tipdən olan hello sözü, hello ifadəsi. Yəni biz burada əsas nəyə diqqət etməliyik? Inputdan gələn dəyər string tipdə olur. Yəni A-nın qiyməti nə olur olsun, girişə nə verirəmsə verim, string tipdən olacaq. Tutaq ki, yazdım A-ya mənimsət input, sonra dedim B-yə mənimsət 3 və nəticədə print A vuraq B, print A vuraq B. Bu zaman ekrana nə əks olunacaq? Diqqətli olaq. Əvvəla mən kodu icra edən zaman mənə deyəcək ki, nəsə bir qiymət girişə ver. Deyəcəm, tutaq ki, 7 girişə verəcəm və enter vurduğum anda ekrana çap olunacaq 7, 7, 7. Deməli, burada yazdığım 7 mənim girişə verdiyim qiymətdir. Bunlar isə çıxışa veriləcək qiymətlərdir. Girişə verdiyim qiymət dediyimiz kimi A-ya mənimsədilir. Çünki A-ya mənimsətmişəm bu inputu. B-yə isə mənimsədilir nə? 3. Deməli, B integerdir, A isə stringdir. Çünki çıxış ekranına, run pəncərəsinə baxsam, 7 simvolunun 3 dəfə təkrarlandığını görürəm. Və biz bilirik ki, stringi integerə vuran zaman təkrarlama prosesi baş verir. Onda deməli, A dəyişəninin qiyməti tip olaraq string imiş. Yəni, inputdan gələn dəyər string formasında olur. String tipində olur daha doğrusu. Biz bunu necə çevirərik? Integer'a, bayaq qeyd edədiyimiz kimi. Yazaram int, yazıram sonra daxilində input. Int input. Bu zaman yenə kodu icra edəsəm və 7 daxil edəsəm, eyni prosesi təkrarladım elə bil ki. Kodu icra edim və 7 daxil etdim. Bu zaman ekrana əks olunacaq 21. Niyə? Çünki mən inputdan gələn dəyəri integer'a çevirdim. Daha sonra bunu B-yə vuran zaman, yəni integer'a vurdum, 3-ü 7-yə vurdum, elədi 21. Deməli, input funksiyası nə iş görür? Dəyərləri girişə verir. İndi biz müəyyən dəyişənlərdən istifadə elədik. Mən fərz elədim ki, bu videoya baxanlar artıq alqoritmik biliyə malikdir. Çünki biz əvvəlcə alqoritm öyrənməliyik, daha sonra proqramlaşdırma dili öyrənməyə başlamalıyıq. Yəni, blok sxemdən başlayaraq alqoritm öyrənmək lazımdır. Daha sonra proqramlaşdırma dillərinə keçid etmək lazımdır. Əgər alqoritm biliyiniz yoxdursa, dərslərimizə qoşularaq alqoritm öyrənə bilərsiniz. Və Python'da deməli, danışacağımız hər bir şeyi biz əslində blok sxemlə ifadə edirik dərslərimizdə. Yəni, blok sxemlə istifadə etməklə alqoritmlər qururuq. Daha sonra başlayırıq Python öyrənməyə. Deməli, bu videoda danışacaqlarımız indi dəyişənlərin adı haqqında da danışıb yekunlaşdıracağım videonu. Belə deyək. Python'da dəyişən adlarında ingilis hərflərindən istifadə olunur və bundan əlavə olaraq müxtəlif simvollarda istifadə edə bilərsiniz. Adətən Python developerləri snake case məntiqi ilə yazırlar dəyişən adlarını. Snake case nədir? Snake case məntiqi ilə yazmaq o deməkdir ki, tutaq ki, dəyişənimizin adı bir neçə sözdən ibarətdirsə, tutaq ki, deyirəm, first name deyə bir dəyişənimiz var. Biz bunu first altdan xətt name formasında yaza bilərik. Tutaq ki, bu formada yaza bilərik. Buna deyirlər snake case. Başqa necə yaza bilərik? Ən çox istifadə olunanlardan biri camel case üsuludur, stilidir, belə deyək. First name formasında da yaza bilərik. Belə deyək, snake case-də əgər dəyişən adı bir neçə sözdən ibarət olarsa,
altdan xəttlə ayırır. Amma camel case-də birincidən başqa digər bütün sözlərin baş hərfin böyük hərflə yazmaqdan istifadə edir stil olaraq. Və yaxud baş hərf də daxil olmaqla hamısını böyük hərflə yazsa, bu da ayrı bir yazı stili olar. Qeyd edeyim ki, dəyişən adlarında əvvəldə ədəd simvollarından, rəqəm simvollarından istifadə etmək olmaz Pythonda. Və bir də dəyişən adlarında bəzi açar sözlərindən istifadə etməmək məqsədə uyğundur. Yəni, mən dəyişən adı olaraq gəlib yazmayım da, tutaq ki, printə mənimsə, tutaq ki, 5. Bundan istifadə etməmək məqsədə uyğun hesab olunur. Məncə bunun səbəbini elə də açıqlamağa ehtiyac yoxdur. Bu videoda danışacaqlarımız bu qədər idi. Videonu izlədiyiniz üçün təşəkkürlər. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.